Salam. Ötən həftə çox maraqlı hadisələr baş verdi. Xüsusilə Dağlıq Qarabağla bağlı hadisələr baş verdi. Hadisə deyəndə bir çox bəyanatları diqqətə alsaq. Prezident İlham Əliyevin Qarabağ bölgəsinə, cəbhə bölgəsinə səfərini diqqətə alsaq və onun ardınca Ermənistan mətbuatında rəsmi səviyyədə bu səfərdən qaynaqlandığını dilə gətirməsə belə istirik bir bəyanatların verilməsi bu mənada Dağlıq Qarabağla bağlı bir şeylərin baş verdiyinə işarə kimi görsənir. Cənab Parniş hesab edir ki, Dağlıq Qarabağla bağlı məsələlər yaxın 2-3 ay ərzində çözülə bilər. Əks halda tərəflər reallıqla barışmazsa fəlakət olacaq. Söhbət hansı reallıqdan getdiyini isə dilə gətirmir. Steven Mann hesab edir ki, vaxt gedir. Sonra gec ola bilər yəni anlamında. Hansı vaxt gedir? Hansı güzəşt edilməlidir? Bu arada prezident cəbhə bölgəsinə səfər edir. Görəsən, Dağlıq Qarabağla bağlı nə baş verir? Amerika, Rusiya Dağlıq Qarabağla bağlı bir-birinin üstünə nə düşünür və Azərbaycan hökumətinə təsir edirmi? Dağlıq Qarabağ Azərbaycan torpağı. Dağlıq Qarabağın ərazisindəyik. Bilirsiniz ki, hərbi xərclər artır. Orduya diqqət ən yüksək səviyyədədir. Bizim hərbi potensialımız da möhkəmlənir, daha da möhkəmlənəcəkdir. İstənilən yolla biz torpaqlarımızı qaytarmalıyıq. Bu bizim torpağımızdır. Bugün də biz bu Dağlıq Qarabağda oturmuşuq. Prezident İlham Əliyevin Ağdərə ərazisində ön cəbhədə əskərlər qarşısında bu çıxışı həftənin bəlkə də ən əlamətdar hadisəsi oldu. Dağlıq Qarabağın işğalına barışmaz mövqe nümayiş etdirən və hər dəfə istər sülh istərsə də hərb yolu ilə bu torpaqların qaytarılacağını bəyan edən ölkə başçısı üçün bu səfər ayrıca əhəmiyyət kəsb edirdi. Ekspertlərin qənaətinə görə prezidentin son ana qədər hətta mətbuatdan belə gizli saxlanılan qoşunların təmas xəttinə səfəri uğursuz Ramboya danışıqlarından sonra ordunun döyüş qabiliyyətini yoxlamağa hesablanmışdı. Ölkə başçısı düşmənin bir addımlığında keşik çəkən əskərlərin səngərinə daxil olur, onların vəziyyəti ilə yaxından tanış olur. İstisna olunmayan hərbi əməliyyatlar zamanı ilk cəsarət örnəyinin məhz bu əskərlərin nümayiş etdirməli olduğunu Ali Baş Komandan hər halda hamıdan yaxşı bilir. Bütün lazımı texnika ilə də təmin olunur. Silah, susat, ən müasir texnika. Bu da mütləq lazımdır. Çünki qarşı tərəf bilməlidir ki, istənilən anda biz torpaqlarımızı hər yolu ilə azad etməyə qadirik. Əlbəttə ki, çalışırız ki, bunu sülh yolu ilə həll eləyək. Amma görürsünüz ki, 12 ildir ki, atəşkəs bizim şəraitində yaşayırıq. Ancaq heç bir nəticə yoxdur. Danışırlar gedir, nəticə yoxdur. Nə vaxta qədər biz buna gözləməliyik bunu. Görünən o idi ki, Ramboya görüşündən sonra yaranmış qeyri-nikmin əhval-ruhiyyə ölkə başçısının münaqişənin həlli perspektivinə baxışını da dəyişib. Prezident Qarabağ əhalisi qarşısında bəyan etdi ki, danışıqlarda Ermənistanın nümayiş etdirdiyi qeyri-konstruktiv mövqe rəsmi Bakını öz siyasətinə yenidən baxmağa vadar edir. Amma son hadisələr bir də onu göstərir ki, Ermənistan görünür ki, bunda maraqlı deyil. Vaz qalmaq istəyir, beynəlxalq aləmi çatdırmaq istəyir və faktiki olaraq danışıqların o dalına gətirib, deməli, salınması, dirənməsi bilavasə Ermənistanın qeyri-konstruktiv mövqeyindən ilərləyir. Belə olan halda Azərbaycan öz siyasətinə əlbəttə ki, yenidən baxmalıdır. Biz onu fikirləşməliyik ki, bundan sonra biz nə etməliyik? Bəs rəsmi Bakı problemin həlli kimi hansı variantları nəzərdən keçirir? Məlum oldu ki, ölkə başçısı münaqişənin nizama salınması üçün heç bir variantı istisna etmir, hətta hərbi yolu belə. Siyasi, diplomatik, iqtisadi, hərbi istənilən yollar, ancaq eyni zamanda bütün bu amillər birlikdə öz rolunu oynayacaq. Məhz buna görə son 2 il ərzində Azərbaycanda ordu qurculuğu prosesi çox sürətlə aparılır. Azərbaycanın hərbi potensialı möhkəmlənir. Bizim müdafiə xərclərimiz kəskin şəkildə artır və ondan sonra da artacaq. Biz heç vaxt torpaqlarımızın itilməsi ilə barışmayacaq. Heç vaxt Dağlıq Qarabağın Azərbaycandan ayrılmasına izin verməyəcək.
dəyişmək olaraq qaldı. Azərbaycanda ictimai rəyi təsir göstərib təslimçilik havasını yaratmaq istəyən qüvvələrə bəlkə də bundan tutarlı cavab olmazdı. Beləliklə, ölkə başçısı münaqişənin həlli ilə adlandırılan 2006-da özü də nəticəsiz Ramboy danışıqlarından sonra ilk səfərini Qarabağ bölgəsinə etdi. Düşərli olsun. Ayaz Mirzəyev, Ramin Yaqubov, AYNES. Əgər diqqət etmişsinizsə, son zamanlar müharibə əhval ruhiyyəsinin olmasına dair təkcə ictimai rəydə deyil, həm də ümumiyyətlə, məsələn, ATƏT təmsilçiləri tərəfindən və yaxud da Birləşmiş Ştatların Azərbaycandakı səfiri tərəfindən sanki işarələrə bənzər bəyanatlar var. Məsələn, bayaq örnəyində dedim, sizin mən vaxt gedir deyir, hansı vaxt? Niyə ATƏT bu neçə illərdə Dağlıq Qarabağla bağlı münaqişə ilə məşğuldur, bilirik. Amma bu uzun illər ərzində bu qədər təlaş eləmirdi, bu qədər tələsmirdi. Hətta bir sıra ekspertlər Bakı-Ceyhan məsələsini, enerji ehtiyatları məsələsində diqqətə alaraq söylürdü ki, məhz buna görə sabitlik lazımdır qərbə, özəlliklə Birləşmiş Ştatlara. Amma birdən-birə ən çox Birləşmiş Ştatlar vaxt gedir, tez olun. Nəyə tez olun, amma bunu açan yoxdur. Hətta cənab Harnişdə söylədiyi fikirlərin altında nə yatır, onu açmaq istəmir. Bunu da qoyuram bir tərəfə. Fikir vermişsə, dünyanın ən qədim konfliktlərindən biri, məsələn, örnəyi Fələstin-İsrail konfliktinin ən xırda detalına qədər ictimai rəyə bəllidir. Hətta biz burada Azərbaycanda oturub, internet vasitəsilə, kütlə informasiya vasitələri ilə verilən bəyanatlardan, hətta yol planı, yol xəritəsi məsələsində bilmiş vəziyyətdəyik. Amma, məsələn, Araz Əzimovdan bunun detallarından eşitdiyimizi söyləmək çətindir. Dağlıq Qarabağla bağlı nələrsə baş verir, amma bunu bizə nə rəsmi, nə qeyri-rəsmi açıqlayan yoxdur. Və ən çox da müəmmalı əcnəbilər danışır. Və bu səbəbdən də müəmmalı müharibə ola bilər fikri ortaya çıxır. Dağlıq Qarabağ problemi ətrafında aparılan danışıqlar dəfə, daha doğrusu hər dəfə Ermənistanın ipəyatmazlığına görə dalana dirənməsi əslində müharibəyə başlamağın vaxtının çoxdan çatdığını göstərir. Uğursuzluqlar fonunda yenidən Vaşinqton danışıqlarının olacağı deyildi. Müharibə olmazsa yəqin hələ çox şəhərdə işləyəcəyik. Praqa, Kazan, Paris, Vaşinqton və ilaxır və s. Nəticə isə sıfır. Artıq ATƏT-in həmsədirləri də məsələyə xeyli ehtiyatlı yanaşır. Əgər Ramboya danışıqlar ərəfəsində burdan çox ciddi bir qərarın çıxa biləcəyini deməklə insanlar arasında ümid yaradılırdısa, artıq bunu etmirlər. İndidən Vaşinqton danışıqlarında heç də çox ciddi irəliləyişlər gözləməyin yersiz olduğunu deyib, danışıqlara olan son ümidləri də öldürmək istəmirlər. Axı nə qədər hər şey Vaşinqton danışıqlarında həll olunacaq deyib, heç nə olmayanda da biz çox təəssüflənirik demək olar. Əslində, məsələ göründüyü qədər mürəkkəb deyil və ya qəsdən mürəkkəbləşdirilir. Biz öz torpaqlarımızı istəyirik. Vəssalam. Amma gəl gör ki, vasitəçilər hər dəfə deyir ki, heç bir tərəf 100% istəklərinə nail ola bilməz və qarşılıqlı güzəşdə getmək lazımdır. Birincisi, Azərbaycanın münaqişənin həllindəki hazırki mövqeyi heç də 100% istək deyil. 100% budur ki, Qarabağ Azərbaycan ərazisidir, muxtariyyətsiz filansız. Orada yaşayan ermənilər də Azərbaycan vətəndaşlardır. Ən yüksək muxtariyyətdən o tərəfə ediləcək hər hansı bir güzəş isə konkret hansısa ərazinin itirilməsi deməkdir. Əslində qarşılıqlı güzəşt olunmalıdır ifadəsi birbaşa və bir mənalı olaraq Azərbaycan ünvanına yönəldilib. Ermənistan nəyə güzəş edə bilər axı? Azərbaycan torpaqlarını Azərbaycana? İndi də deyilir ki, danışıqlarda müəyyən yaxınlaşmalar var. Amma bir sıra prinsipal məsələlər açıq qalır. Birazdan da deyiləcək ki, hər iki ölkədə seçkilər var. Məsələ uzanır. Yəni, ya Allah, bir də 2009-da görüşərik. Mövqələr aydındır. Danışıqlarda əldə olunan irəliləyiş isə növbəti görüşün vaxtını təyin etməkdən başqa bir şey deyil. Digər tərəfdən başqa xulyalara da qapılmaq yersizdir. Rusiya prezidenti Bakıya gəldi. Azərbaycan prezidentinə söz verdi ki, Ermənistanlı həmkarı ilə Qarabağ problemi ətrafında söhbət edəcək. Etdilər də. Koçaryan da çıxıb dedi ki, biz bir çox məsələlərdə fikir mübadiləsi apardıq. Qarabağ haqqında da. İki dost kimi, heç bir təzyiqdən söhbət gedə bilməz. Eşitdiyiniz kimi, iki dost kimi. Cənablar, yoxsa biz quzunu qurda tapşırmaq istəyirik. Amma ötən həftə maraqlı hadisələr oldu. Azərbaycan prezidentinin aparılan danışıqların nəticəsizliyi fonunda cəbhə bölgəsində səfəri təsadüfi görünmür. Və siyasətdə heç də təsadüfi deyil aksiomasının məntiqi davamıdır. Dövlət başçısının Ermənistanın qeyri-konstruktiv mövqeyi bizi siyasətimizə yenidən baxmağa sövq edir. Qarşı tərəf bilməlidir ki, biz istənilən anda torpaqlarımızı hər bir yolla azad etməyə qadirik deməsi, buna cavab olaraq isə erməni tərəfinin Dağlıq Qarabağ ərazisində hərbi təlimlər keçirməsi az da olsa barıt qoxusu əsdirdi. Əgər müharibə olsa... Uzun müddətli, geniş, miqyaslı müharibə aparmağa mənası yoxdur. Söhbət hansısa qısa, bir həftəli, 10 günlük hərbi əməliyyatlar
nəticəsində hansısa zonaları azad etmək, sonra fasilə vermək. Aran rayonları azad etmək sözsüz ki, o qədər də böyük problem Azərbaycan ordusu üçün, Azərbaycan silahlı qüvvələri üçün o qədər də çətin deyil. Yalnız bundan sonra danışıqlar effekt verə bilər və bu zaman danışıqları ayaqlarına getmək və ya kimisə qaynata sürüb bəhanəsi ilə tərk etmək də olmaz. Buna hərbi siyasi həll yolu deyirlər. Çox çətin, ağır reliefdir Qarabağda. Sözsüz ki, hansı bəzi silah növlərindən, istər ağır zirehli texnikadan, istər hərbi aviasiyadan istifadə etmək çox və çox mürəkkəb olacaq. Və burada daha, mən hesab edirəm, daha mühüm faktor oynayan insan faktoru olacaq. Azərbaycanın üstünlüyü oradadır ki, Azərbaycanda belə deyək də səfərbərlik resursu daha yüksəkdir. Neçə ildir ki, Ermənistan çağırış planını yerinə yetirmir. Əhali çatışma. Dolayısıyla bu baxımından Azərbaycan istər iqtisadi baxımından da, istər maliyyə baxımından da Azərbaycanın üstünlüyü var. Artıq siyasi müstəvidə də rollar dəyişir. Ötən həftə Ermənistanın Xarici İşlər Naziri Vardan Askanyan Azərbaycan tərəfindən müharibəyə yönəlik bəyanatların sülh prosesinə mənfi təsir etdiyini dedi. Xatırladaq ki, adətən rəsmi Bakı belə bəyanatlar səsləndirirdi. Amerikanın ölkəmizdəki səfiri Rino Harnişin də hadisələrin bu cür cərəyan etməsi müharibə ehtimalını artırır deməsi də təsadüfi deyil. Dedim axı, siyasətdə heç nə təsadüfi deyil. Vamiq Nəsrov, İlxan Hüseynov, Aynis. Bəli, hətta Vamiqin dediyi kimi, hətta müharibələr belə təsadüfən baş vermir. Ekspertlərin rəyinə görə uzun müddətli deyil, qısa müddətli müharibələr fikrinin ortaya atılması da mənə 49-cu ildəki İsrail tərəfindən edilən bir neçə günlük müharibəni xatırladır. Məhz bu müharibənin də təsadüf olmadığını bir çox ekspertlər düşünür. O anlamda, gerçəkdən, bu dünyada deyəsən heç nə təsadüfü deyil, belə yaradış fəlsəfəsinə görə də belədir. Bugün studiyamızın qonağı politolog Rövşən Novruzoğlundan iki məqamı soruşmaq istəyirik. Rövşən bəy, xoş gəlmişsiniz studiyamıza. Sağ olun. İki müharibə növünə, informasiya müharibəsi, gerçək müharibə məsələsində fikrinizi bilmək istəyirəm. Əvvəlcə ondan başlayaq. Biz indənə qədər ermənilərə informasiya müharibəsində uduzurduq. İndi vəziyyətimiz necədir? Uduzma davam edirmi? Çünki informasiya mübarizəsində uduzan tərəfin ən azından gerçək müharibədə hərbi imkanları geniş olmasına rəğmən ətrafdan, dünyadan dəstək alması əngəllənə bilər. Çünki niyə? Haqqımızda dəqiq, səhih məlumat dünyada yoxdur. Bu baxımdan informasiya müharibəsindən başlayaq. İnformasiya müharibəsində erməniləri planlı şəkildə Azərbaycana demək həm mənəvi, fiziki, psixoloji cəhətdən hücum ediblər artıq. 92-94-cü ildə faktiki olaraq ermənilər Müdafiə Nazirliyindəki bütün informasiyalara sahib idilər. Ona görə biz uduzduq. Sonra ermənilər iki istiqamətdə informasiyanı qurdular. 95-ci ildə demək Mirumyan Milli Təhlükəsizlik Nazirliyinin xətti ilə ermənilərin vəzifələri adlı kitab buraxdı. Orada göstərir. Ermənilər iki istiqamətə hücum etməlidir. Yəni Qarabağı əldə saxlamaq üçün. Birinci, Milli Təhlükəsizlik sisteminə hücum etməlidir, gücü nazirliklərinə. İkinci də demək bizim ideoloji mərkəzimiz olan İdarəçilik Akademiyasına, tarixin üstünə və insan hüquqlarının üstünə. Ermənilərin sənədlərində bu qabarıq göstərilir. Və nəticədə çox qəribə bir məqam yarandı. 94-cü ildə faktiki olaraq ermənilər milli təhlükəsizliyin bir parçası olan prezident yanında xüsusi idarəni dağıtdılar, məhv elədilər. Sonra keçdilər bunlar demək tarixin üstünə. Milli demək idarəçilik akademiyasına girə bilmədilər bunlar. Çünki orada çox monolit bir birlik var. Ora girə bilmədilər. Orada heç bir sənəd oğurlaya bilmədilər, götürə bilmədilər. Yəni bunu kimlər vasitəsindən? Bunlar ermənilər öz burdakı emisarları vasitəsilə icra edirdilər. Faktlar var, çünki çox maraqlı faktlar var. Anladım, bunların çünki detallarını danışarıqsa çox zamanımız buna gedə bilər. Konkret olaraq bax bu günləri müharibədən danışırıq biz. Və artıq bir çox proseslərin buna bizi itələdiyini, burada xüsusilə ermənilərin bizi bu məsələyi itələdiyini də ekspertlər dilə gətirir. Məsələn, yəni biz istəməsək belə ermənilər belə bir şərait yaradıb, elə bir provokasyon vəziyyət yaradıbdır ki, gec ya tez biz məsələni müharibə yolu ilə çözsək, bu bizim işimizə yarayacaq. Yəni, dolayısıyla bizi müharibə əslində təhrik edən Ermənistanın və ya ermənilərin özüdür. Siz bu fikirlə bağlı
bağlı xəritə hətta göstərmişdiniz. Haralara nəyin yerləşdirdiyini də deyirdiniz. O məqama fikirlərinizi öyrənmək istəyirəm. Biz onu mən təkrar eləmək istəmirəm, amma cəmiyyət eləcə də sizin auditoriya yeni faktlar istəyir. Yəni nə qədər yeni fakt olmursa insanlar müxtəlif fikirlərə düşür. Bu günə qədər Azərbaycan diplomatik korpusunda, yəni Azərbaycanın daxilindəki bütün xarici diplomatik korpuslarının rəhbərləri elə sizin demək ki, ANS telekanallar, kütləvi informasiya vasitələrinə müsahibə verərkən elan edirlər ki, biz Azərbaycan demək torpaqlarını, ərazi bütövlüyünü tanıyırıq. Amma gəlin gedək onların arxivlərinə, gəlin gedək onların Xarici İşlər Nazirliklərində bu münaqişə ilə məşğul olan şöbələrinə. Bu siz biz baxmışıq. İri dövlətlərin bütün dövlət, Fransa'da, Amerika'da hamısının bütün dövlətlərin onların Xarici İşlər Nazirliklərinin şöbələrində heç bir sənəd yoxdur ki, o sənəd göstərir ki, bu bəli Azərbaycan dövlətinin ərazi bütövlüyü təmin olunub. Bunlar sadəcə burada sözlərini deyirlər, onunla da iş bitir. Amma baxın da 1948-ci ilin sənədlərinə qədər mərxfilik qrifi götürülən sonra Mərkəzi Kəşfiyyat İdarəsində məlum oldu ki, 1948-ci ildən Dağlıq Qarabağ Ermənistanın tərkib hissəsidir. Bu faktdır. Yəni kongresmenlər bu günə qədər Dağlıq Qarabağı, hətta xəritələr də buraxırdılar. Amma indi müharibəyə qədər bizim əlimizdə bir fakt var. Bütün dünya bu faktdan qorxur. O hansı faktdır? Bu fakt çox maraqlı faktdır ki, həmin az demək, Amerika Birləşmiş Ştatlarının, Fransanın, Almaniyanın, Rusiya Federasiyasının, İranın bütün burada kimin şirkəti varsa, o faktdan qorxur ki, günün birində prezident həmin məsələni qaldıra bilər. Nədir bu? Biz antiterror koalisiyasına qoşulmuşuq. Bilirsiniz ki, gündə bir yer partlayıb, dağılıb, tökülür. Neft kəmərlərinə artıq Səudi Arabistanda hücumlar var. Amerika, yəni qərb bu saat qorxur ki, günün birində Azərbaycan prezidenti antiterror koalisiyasına qoşulan bir dövlət kimi belə bir bəyanat verər ki, nə qədər ki, mənim ərazi bütövlüyüm təmin olunmayıb, nə qədər ki, mənim Dağlıq Qarabağım geri qayıtmayıb, Azərbaycan ərazisindəki fəaliyyət göstərən neft şirkətlərinin təhlükəsində təminat verə bilmirik. Bax, budur. Bundan sonra biz müharibə edə bilərik. Ermənistan da bu saat bunu fikirləşir. Bu isterika, Ermənistandakı bu isterikanı necə qiymətləndirirsiniz? Prezidentin cəbhə bölgəsinə səfər eləməsi, Cənab Harnişin söylədiyi fikirlər, Steven Mann tərəfindən söylənən fikirlər, Kaçaryan test eləsi bir müsahibə verdi. Müsahibədə yəni isterik vəziyyəti ortada. Bu nə ilə bağlıdır? Ermənistan sanki Ermənistan, əlbəttə üzdə göstərdiyordu ki, Ermənistan müharibə güya ki istəmir. Yəni, əslində bu səfəri də məsələyə mane olan amil kimi qiymətləndirir. Ermənistan mı bizi sürüklüyür müharibəyə? Siz baxın son xəttə. Görün, dünyada ən bahalı səfirlik Ermənistandadır, Amerika Birləşmiş Ştatlarının. $70 milyon səfirlikdir. Ermənistana münasibətdə, erməni çox qəribə bir, demək, Muradyan, onların politoloq elan edir ki, biz hazırda, demək, Rusiyanın icarəsindəyik, yəni vaxt gələcək Amerika bizi icarəyə götürəcək. Bunu elan edirlər. Bugün informasiya müharibəsi də əsas kökü. Yəni, bizim informasiya müharibəsində biz özümüzü hələlik qura bilmirik. Baxın, 13 ildir, demək biz Xocalı faciəsinin genosid məsələsini tanıda bilmirik. Anladım. Ermənilərin biraz da sərhəd bölgəsində yerləşdirilməsi ilə bağlı bilginiz var. Artıq ermənilər, indi bilirsiniz ki, Dağlıq Qarabağ prosesi gedə-gedə ermənilər Naxçıvan məsələsini qoyurlar. Yəni, bugün ermənilər artıq İranla Naxçıvan istiqamətinə köç başlayıb. Yəni, İranla Naxçıvan demək ki, sərhədində ailələr köçürülür, ailələr gəlir, erməni ailələr. Bunun da belə bir demək ki, şərti var ki, bəli, biz gəlirik ki, ona görə İranda seismik məsələlər biraz ciddiləşir. Adını belə qoyurlar. Bəli, amma faktiki olaraq Azərbaycan tərəfi bütün demək ki, öz sərhədlərində baş verən bütün məsələlərə diqqətlə yanaşmalıdır. Təhlil etməlidir bütün bunları. Həm ictimaiyyət üçün, həm diplomatiya üçün, həm xarici siyasətimizin. Çox təşəkkür edirəm Rövşən bəy studiyamıza gəldiyiniz üçün və suallarımıza cavab verdiyiniz üçün. İrandan elə söz düşmüşkən, İranın bu başa bəla nüvə proqramı əslində hər tərəfli hadisələrə hər tərəfli baxmanı da təhrik edir. Xüsusilə, məsələn, bir neçə gün bundan əvvəl İsrailin Azərbaycandakı səfirinin müsahibəsində də sezdinizsə, İran təhlükəsinlə bağlı danışanda Azərbaycana da təhlükəlidir İrandakı nüvə proqramı deyə mesajları da eşitmiş olduz. Əlbəttə ki, nüvə devlətləri ətrafda yaşayan digər devlətlər üçün təhlükəlidir. Amma məsələnin digər tərəfinə də baxmağa indi təklif edirəm. Yəni, söhbət həm İranın nüvə proqramından, həm də Qərbin
özəlliklə Birləşmiş Ştatların bu məsələlərdə ikili standart istifadəsinin də məncə təhlükə çərçivəsinə daxil etmək olar. İranın uranın zənginləşdirməsi yolundakı geri addım atmaması əlbəttə ki, təhlükəli bir oyunun başlanğıcına bənzəyir. Özdə burada Azərbaycan olaraq təhlükəli məqam bizim üçün də mövcuddur. Nəzərə alsaq ki, İranda bizə və onlara bəlli olan bir çox məqama görə Azərbaycan sevgisinin olmasından danışmaq sadəcə gülünc səslənir. Amma digər tərəfdən İranla bağlı Qərbin xüsusilə Birləşmiş Ştatların ikili standartlarla yanaşması da bu dəfə təkcə İran üçün deyil, ümumiyyətlə dünya üçün təhlükədir. Çünki Birləşmiş Ştatların əgər indiyədək demokratiya fəlsəfəsi üçün atdığı addımlar haqq qazanırdı, bu dəfə istər İraqda, istərsə də enerji ehtiyatı olan bölgələrdə yerləşən dövlətlərə münasibətində səmiyyətin olduğunu nəinki görmək, heç söyləmək də mümkün deyil. Örneği, o həmən Birləşmiş Ştatlar idi ki, İsrail nüvə proqramları həyata keçirəndə heç narahat olmadı və bunun dünya üçün də narahatlıq yaradacağını söyləyənləri də soyuqqanlıqla sakitləşdirdi. Halbuki, eyni məntiqlə İsrailin əlindəki nüvə ehtiyatları da bütünlükdə heç sevmədiyi ərəb müsəlman dünyası üçün təhlükə idi. Amma Qərbin şərqi olan münasibətində biraz da iç hesabların olduğunu söyləmək çətin deyil və yaxud necə olurdu ki, 49-cu ildə İsrail dövləti yaradılsın deyə beynəlxalq dünya məşhur Golda Meir rəhbərliyi ilə aparılan bir neçə günlük müharibədə gözü qulağı və dili qapandı. Yalnız hadisə bitdikdən və o torpaqlarda artıq arzu edilən İsrail dövləti qurulduqdan sonra pislənməyə başladı. Demək ki, bu mənada İran hadisəsindən də və yaxud İranın nüvə potensialının formalaşmasının istər dünya, istər bölgə, istərsə də konkret olaraq Azərbaycan üçün təhlükəli olmasını anlamış olsaq da, Qərbin öz maraqları çərçivəsində istənilən hadisəyə istədiyi qiyafəti tikməsi də mənəvi anlamda təhlükədir. Çünki mənəvi dəyərlərdən danışan, Qərbin mədəniyyət qavramını bizə sırmaq istəyindən çıxış edən Qərbin biraz da yalançı üzünü elə Qarabağ məsələsində də görməmiz mümkün idi. Gəh demokratiya, işinə yaramayan kimi isə neft enerji ehtiyatları üçün sabitlik deyən bu sloganlarla da bir şey çıxmayanda təzdən müharibə ehtimallarından boşuna danışmır Qərb siyasət fəlsəfəsi. Deməli, İran nüvə proqramları potensialını ortaya qoymaq istəyir. Nəzərə alsaq, İrandakı quruluş ətraf ölkələri Birləşmiş Ştatlardan az narahat etmir. Amma bu quruluşun belə müəllifi İngiliz siyasətinin indi niyə plan dəyişdirmək istəyini də anlamaq çətin deyil. İran və bu tipli dövlət fəlsəfəsini mənimsəmiş quruluşlar təhlükəlidir. Özü də təkcə patoloji nifrət dairəsində olan İsrail üçün yox. İranın Ermənistanla əlaqələrini əhli hümmət deməsinə rəğmən, əhli hümmətdən olmayanları məhz Azərbaycanla bağlı narahatlığı olduğundan güya önləm alır fəlsəfəsinə inanaraq dəstəkləməsi, İrandakı soydaşlarımıza ovuc qədər erməniyə tanıdığı, haqqı tanımadığı Azərbaycan türkləri üçün də təhlükəlidir. Amma bütün hallarda İranla oynanan oyunun tərkib hissəsində Azərbaycan faktorundan istifadə həm təhlükəli, həm Birləşmiş Ştatlarının biraz da səmiyyətinin İraqda nümayiş etdirdiyi örnəkdən sonra heç də türklərdən yana olacağına nəinki görmək, heç söyləmək də mümkün deyil. Deməli, İranın Amerika üçün təhlükəsi qədər, Birləşmiş Ştatların da elə dünya üçün çox sifətli siyasəti də nüvə silahlarından heç də az təhlükəli deyil. Çünki nüvə silahı bioloji, fiziki məhvə xidmət etdiyi qədər çoxsimalı siyasət dəyərləri də, mənəviyyatı da məhv etməyə xidmət edir. Bu isə nüvə silahında olduğu kimi bəşəriyyətə, insanlığa təhlükəlidir. İran vətəndaşları son vaxtlar Azərbaycana gəlməyi intensivləşib. Deyəcəklər, bu suala cavab verən istər İran Azərbaycandakı səfiri, istər elə bura gələn bir çox İran vətəndaşı, hətta yerli ekspertlər də bunu ya Novruz bayramı ilə, ya Məhərrəm ayı ilə, bundan öncəki mələ bitməmiş Məhərrəm ayı ilə bağlayırdı. Amma burada diqqətimizi bir məqam çəkir. Artıq demək olar ki, Bakının bir çox yeni binalarında, elə köhnə binalarında da İrandan olan vətəndaşlar əməli başlı əmlak alır. Əlbəttə, buna sevinmirik deyə bilmərəm. Çünki sevinmirik sözü düzgün söz deyil. Yəni, insanların gəlib Azərbaycanda da yerləşməsi normal aldı. Amma səbəbi nədir? Bunu Vamiq araşdırmağa çalışıb. Buyurun. İranla Amerika Birləşmiş Ştatları arasında olan nüvə qalmaqalı deyəsən ilkin fəsadlarını verir. Söhbət İrandan Azərbaycana olan miqrasiyadan gedir. Ümumiyyətlə, miqrasiya cəhətdən Azərbaycan ən fəal sərhəddi məhz cənubdur. İrandan Azərbaycana gələnlərin sayının artmasına bir neçə səbəb göstərirlər. Amma ən ümumi səbəblərdən biri məhz İranda baş verə biləcək müharibə ehtimalıdır.
Beynəlxalq Miqrasiya Təşkilatının Milli Proqram rəhbəri Əhməd Şirinov deyir ki, müharibə xofu kimi cəmiyyətdə gərginlik yaradan amillər miqrasiya prosesinə ciddi təsir göstərir. Son zamanlar İran ətrafında baş verən proseslərə şübhəsiz ki, bu proseslər müəyyən təsir göstərir. Yəni bunu gizlətmək lazım deyil. İstənilən halda İran vətəndaşları da əksəriyyəti Azərbaycana bu təyinat ölkəsi kimi baxırlar. Əhməd Şirinov deyir ki, miqrasiya ilə məşğul olan müvafiq bir qurum olmadığından, daha doğrusu miqrasiya siyasəti aparılmadığından, ölkəyə gələn miqrantların sayı haqqında da dəqiq məlumat əldə etmək mümkün deyil. Bu həm də qeyri-legal miqrasiyanı artıran səbəblərdəndir. Əvvəllər Azərbaycan tranzit ölkə kimi istifadə olunsa da, indi vəziyyət bir qədər fərqlidir. Ümumiyyətlə 11 sentyabr hadisələrindən sonra Qərb Avropa ölkələri, ümumiyyətlə Qərb ölkələri, xüsusən də Qərb Avropa ölkələri özlərinin miqrasiya siyasətlərini ciddi şəkildə dəyişdirdilər və kəskinləşdirdilər, sərtləşdirdilər. Tədqiqatlar göstərir ki, onların əksəriyyəti Azərbaycana hətta çox hallarda başqa ölkəyə getmək üçün tranzit ölkə kimi istifadə etmək niyyəti ilə gəlirlərsə də belə, sonradan Azərbaycanda əksəriyyəti qalır və Azərbaycanda assimilasiya etməyə çalışırlar, meyilli olurlar. Əhməd Şirinov bunun bir səbəbini də Azərbaycanın iqtisadi inkişafında görür. İranın Azərbaycana gələnlərin sayının artmasının əsas göstəricilərindən biri də iki ölkə arasında olan təyyarə reyslərinin sayının təxminən 2 dəfə artmasıdır. Azərbaycan İrandakı səfiri Abbas Əl Həsənov gələnlərin sayının təxminən 4-5 dəfə artdığını desə də, səbəbini başqa cür izah edir. Hər adi hallarla müqayisə edəsək, adətən Noruz bayramında İrandan Azərbaycana gedənlərin sayı heç olmasa 4-5 dəfə artıq olur, bəzən də daha çox. Onun üçün bu qarşıdan gələn bayramlarla bağlıdır. Bundan sonra da daha Noruz bayramı təsirlərinə qədər bu say artacaqdır. Elə İranın Azərbaycandakı səfiri Əfşar Süleymanovun fikri də bundan fərqlənmir. Və gəliş-gəliş həmişə var İrandan. Xüsusilə bəzi fəsillərdə, bəzi aylarda bu gəliş-gəliş çox olur. Ümumiyyətlə yayda çox olur, Noruz bayramı ərəfəsində çox olur. Əlbəttə, mən öyrəndiyimə görə qeyri-addi bir şey yoxdur, elə qabaqki kimindir. Yəni artım yoxdur. Amma gələnlərin əksəriyyətin ev alması və ya kira eləməsi heç də hamının bayramda dincəlməyə gəlmədiyindən xəbər verir. Bunu şəhərdə ev alqı-satqısı ilə məşğul olanlar da təsdiqləyir. Son vaxtlar İran vətəndaşlarının bizə müraciətləri artıb. Bu həm ev almaq istəklərindən, həm də ev kirayə götürmək istəklərindən bizlərə müraciət edirlər. Bununla da bağlı olaraq ev qıtlığı əmələ gəlib şəhərimizdə. Yəni çoxdur hal-hazırda, indi ev almaq istəyən, evi kirayə götürmək istəyən İranlı vətəndaşları. Bütün bunların qeydiyyatını aparmalı olan İstatistika Komitəsindən isə yalnız 2004-cü ildə İranın Azərbaycan olan miqrasiyanın rəqəmlərini ala bildik. 2004-cü ildə cəmi 24 İranlı ailəsi Azərbaycana daimi qeydiyyata düşüb. 2005-ci və 2006-cı ilin ötən 2 ayında olanların sayı isə hələ müəyyənləşdirilməyib. Dövlət sərhəd xidmətindən aldığımız məlumata görə isə son 6 ayda İran sərhədlərində qeyri-qanuni miqrasiya cəhd edən yalnız bir nəfər saxlanılıb. İranlıların Azərbaycanı təyinat ölkəsi kimi seçməsinin əsas səbəbi coğrafi yaxınlıq qədər həm də eyni millətdən olmanın gətirdiyi üstünlüklərdir. Yəni, eyni dili, dini, adət-ənənəni paylaşan canıblılar burada adaptasiya problemi yaşanır. Təbriz olanda burdan çox darıxıram. Mən Təbrizdənəm və Təbriz olanda burada oradan deyirəm, mən orada burdan çox darıxıram. Bura mənim üçün daha da... Təbriz qədər heç olmasa doğmadı mənim üçün. Səbəb nədir yaxşı? Təbrizə gördüyüm, Təbrizə danışdığım dildə danışıram. Adət-ənənə eynidir. İnsanların o... Mehribanlığı, səmimiyyəti, bunlar hamısı eynidir, heç fərqi yoxdur. Noruz bayramına görə, məsələn, hamı məsələn, çıxıb turist deyə, gəzdində yazıda da İrandan gedib gəliblər bu tərəfə. Bir ondan əlaqədar olar, mən çoxu onu deyə bilirəm ki, məsələn, gəliblər. Ondan sonra başqa bir, məsələn, İran, məsələn, söhbəti var ki, məsələn, İranla Amerikanın münaqişə zətləri var aralarında. Ona mən az bir faiz, məsələn, dərsədi, məsələn, verirəm ki, məsələn, gəlməklərin əzadlarına. Birinin pulu çoxdur, əzaddır. Məsələn, elə mənim özümdə pulum çox olsa, fərq eləməz. İran vətəndaşı olaraq, mən başqa ölkələrdə də, həm də ev dallam, şirkət də quraram, fəaliyyət eləyirəm. Səbəblərin müxtəlif izah olunmasından asılı olmayaraq, hər halda İrandan Azərbaycana gəlirlər. Bu həm də siqnaldır. Əgər bu sadəcə müharibə xofudursa, onda gör müharibə olsa nə olacaq. Vamiq Nəsrov, Samir Əmrov, İlxan Hüseynov, Aynis. Müharibə xofu olmadan belə gəlmələri də bütövlükdə soydaşlarımızla inteqrasiya çox gözəldir. Qaynayıb qarışmaq çox gözəldir. Yetər ki, yerlərimizi boşaltmayaq bütövlükdə. Harada olmamızdan asılı
olmayaraq. Həmasa keçək. Həmasın Rusiya təmasları oldu ötən həftə və nə qəribə bir məqam ortada oldu. Diqqətinizi çəkdisə, Türkiyə Həmas liderləri səfər eləyəndə İsraildən, doğrudur, İsrailin rəsmiləri rəsmi hökumət mövqeyi deyil, amma hakimiyyətə təmsil olunan nazirlərdən biri bunu qətiyyətlə pisləmişdi, hətta Türkiyədən bunu gözləmədiyini dilə gətirmişdi. Amma Rusiya səfər biraz fərqli qarşılandı və rəsmilər tərəfindən ümidimiz var. Yəni, Həmasa Rusiya tərəfdən bu və digər şəkildə təsir edilə biləcək deyə fikirlər də səsləndi. Bütün hallarda ekspertlərin rəyinə görə İsrail gec ya tez Həmasla bir məsə arxasında oturmağa məcbur olacaq. Fələstində parlament seçkilərinə qalib gələn, bir sıra qərb ölkələri tərəfindən terrorçu təşkilat kimi tanınan Həmas nümayəndə heyətinin bu həftə Rusiya paytaxtına səfəri gerçəkləşdi. Şəxsən Vladimir Putinin dəvəti ilə Moskvaya gələn qısaca Həmas adlanan İslam hərəkatının nümayəndə heyətinə Xalid Məşər rəhbərlik edirdi. Məlumat üçün deyək ki, İsrail tərəfindən ən təhlükəli terrorçu elan edilən Xalid Məşərin komandasının Dəməşqdən Moskvaya uçuşunun təhlükəsizliyi üçün Rusiya hüquq mühafizə orqanları bütün mümkün tədbirləri görmüşdülər. Hətta səfər baş tutan günə qədər hərəkatın məhz hansı üzvlərinin Moskvaya gələcəyi gizli saxlanılıb. Diqqəti çəkən isə bu səfərə dünyanın digər aparıcı ölkələrinin münasibəti olub. Avropada və Amerikada şimal qonşumuzun bu addımına dialoqun başlanğıcı kimi müsbət baxanlarla yanaşı mənfi reaksiya verənlər də oldu. Məsələn, Avropa Şurası baş katibi Terry Davis Rusiyanın bu addımını rəğbətlə qarşılayıb. Həmasi terror təşkilatları siyasətinə daxil edən Birləşmiş Ştatların Dövlət Departamentinin rəsmisi Sean McCormack isə səfərdən əvvəl Rusiyadan bu addımına görə izahat tələb edib. Amma maraqlıdır ki, hərəkatın üzvləri artıq Moskvada görüşlərə başlayanda Dövlət Departamentinin digər bir rəsmisi Adam Ereli bu danışıqların faydalı olduğunu bildirib. O fikrini belə izah edib ki, bununla Həmasa öz mövqeyini dünya ictimaiyyətinə çatdırmağa imkan verilir. Rəsmi Vaşinqtondan fərqli olaraq, İsraildə isə təbii ki, bu səfərə münasibət bir mənalı olur. Xatırla ki, bir qədər əvvəl Həmas təmsilçiləri Türkiyəyə də səfər etmişdilər. Eyni ilə Türkiyə ilə olduğu kimi, bu dəfə Rusiyanın dövlət siyasəti İsrail mətbuatının ciddi tənqid hədəfinə çevrilib. Hətta Tel-Əvivdə bu səfər zamanı tez-tez belə bir fikirlə səsləndirilib ki, əgər İsrail keçən müzahidlərinin başçılarını qəbul etsə, Rusiya bunu necə qarşılayır? Moskvaya ilk qədəm basar basmaz, Xalid Məşəl bəyan etdi ki, Həmas İsrail dövlətini tanımaq niyyətində deyil. Onun sözlərinə görə, Moskvada müzakirə olunacaq əsas məsələ Fələstin torpaqlarının işğalıdır. Moskvada Türkiyədəki qəbulun eyninə təkrarı olub. Ankarada Fələstin nümayəndə heyətinin yalnız Xarici İşlər Naziri Abdullah Gül qəbul etmişdi. Rusiyada da ən yüksək səviyyədə qəbul elə Xarici İşlər Naziri səviyyəsində olub. Görüşdən sonra Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov bildirib ki, o Həmas təmsilçilərinə münaqişə tərəfləri arasında əldə olunmuş əvvəlki razılıqların qüvvədə saxlanılmasının vacib olduğunu, eləcə də İsrailin mövcudluğunun tanınmasının əsas şərtlərdən biri olduğunu xatırladı. Buna cavab olaraq, Həmas nümayəndə heyətinin rəhbəri Xalid Maşal əvvəllər əldə olunmuş razılıqların hər iki münaqişə tərəfinin səyləri nəticəsində yerinə yetirməyə hazır olduqlarını bildirib. Bu isə onu göstərir ki, Həmas dördlüyün tələblərinə yalnız İsrailin güzəşlərindən sonra əməl etmək fikrindədir. Əvvəlki bəyanatlarda radikal qruplaşma nümayəndələri bir neçə dəfə İsrail dövlətini yalnız 1967-ci ildəki sərhədlərlə tanıya biləcəklərini bildirmişdilər. İsrailə isə bu şərtlər qətiyyən sər etmir. Ayaz Mirzəyev, Aynəz. Ötən həftə Barmek Azərbaycan şirkətindən bağlı hadisə baş verdi. Hadisə də ondan ibarət idi ki, Barmek Azərbaycanın fəaliyyəti ölkə rəsmilərini qane etmir. Və məsələ prezident səviyyəsində müzakirəyə çıxdı. Baxmayaraq ki, Hüseyn Arabul nə baş verdiyini anlamadığını da dilə gətirdi. Amma nəyin necə baş verdiyini Anar Cəbrayıllı dilə gətirəcəyindir. Hər şey həftənin əvvəlində başkəndlərin sosial-iqtisadi inkişafına həsr olunmuş müşavirədən başlandı. Burada Azərenerjinin prezidenti Etibar Pirverdi Barmek Azərbaycan elektrik şəbəkəsini öz öhdəliklərini yerinə yetirməməkdə günahlandırdı. Barmek tərəfindən aldığı elektrik enerjisinin haqqının ödənilməsi üzrə müqavilə öhdəliklərinə əməl edilmir. Belə ki, yanvar ayında 62 milyard manatlıq müqavilə öhdəliyinə qarşı cəmsi 10 milyard manat bizə ödəniş olmuşdur. Artıq ayın sonudur. Yanvar ayına görə yaranmış öhdəlik 92 milyarddır. Bu günə kimi isə 1 manat da olsun biz vəsait almamışıq. Dövlət başçısının bu məlumatlara reaksiyası təbii oldu. Mən hər dəfə sənə deyirəm ki, fasilələr olmasın. Çünki biz indi yeni stansiyaları tikdiririk, yeni enerji deməli, potensialımız yaranır. Amma bilirəm ki, yerlərdə belədir, xüsusilə şəhər ətrafı qəsəbələrində.
Ona görə ciddi ölçü götürün. Başlayın. Şirkət əgər özünü belə burada aparırsa, biz buna qarşı çox ciddi tədbirlər görməliyik. Qanun çərçivəsində. Dövlət orqanları bu işlərə başlamamış Barmiq rəhbərliyi ittihamlara münasibət açıqladı. Hüseyn Arabul Barmiqin öz öhdəliklərini səliqəylə icra etdiyini deməklə yanaşı, ehtiyatla bəyan elədi ki, prezidentə düzgün məlumatlar verilmir. Hepsi Azər Enerjinin tapşırığı ilə yapılmışdır. İşte sizə listə. Sizə listə, 3 aylıq. Hər ehtimala qarşı pasportun üstündə gəzdirən Arabulun sözündən məlum oldu ki, hökumətdə heç kimə etibar eləmir. Ben yalnız hörmətli prezidentə hesab verməyə veya prezidentin tarafsız koyacağı gruplara, komisyonlara hesap verməyə her zaman hazırım. Ama yeter ki taraflı olmasın. Amma məsələ bununla bitmədi. Həftənin sonunda Respublika Prokurorluğunun məlumatından aydın oldu ki, hökumətin Barmiqə qarşı iddiaları təkcə işıq pulunun yığılması və investisiya qoyuluşu ilə bağlı deyil. Prokurorluq adı çəkilən şirkətin rəhbərliyini keçmiş İqtisadi İnkişaf Naziri Fərhad Əliyevlə qanunsuz işbirliyi qurmaqda, yəni onunla şərikilikdə vəzifə səlahiyyətlərindən sui-istifadədə, vəzifə saxtakarlığı və özgə əmlakını talamaqda ittiham elədi. İşlə bağlı Cinayət Məcəlləsinin 3 maddəsi üzrə cinayət işi başlandı və ilk dəfə olaraq havadan yanmış transformator qoxusu gəldi. Hüseyn Arabul bu dəfə də məlumatların düzgün olmadığını bəyan elədi. Ədalətin bərpa olunacağına ümid edən türkiyəli iş adamı iş olan yerdə problem də olar misalını xatırlatdı. O əmindir ki, işi araşdıran korrupsiyaya qarşı Mübarizə İdarəsi şirkətə qarşı heç bir sübut tapa bilməyəcək. Siyasi məsələlərə qarışmadığını deyən Hüseyn Arabul, Southcrest LTD şirkətinin kiminləsə əlaqəsindən xəbərsiz olduğunu da bildirdi. Bütün bunlara rəğmən Hüseyn Arabul Azərbaycandan getməyə də hazırdır. Təbii ki, bunu ona desələr. Amma hələlik bunu deyən yoxdur. İttihamlar təsdiqlənirsə 10 il cəza alacaq 63 yaşlı iş adamı kefini belə pozmur. Sərmayə yatırdığım, canımı verdiyim ölkənin həbsxanasında yatmaq da mənim üçün şərəfdir. Statın sonu. Anar Cəbrayıllı, Aynis. Yaxşı istat idi. Ötən həftə çox maraqlı bir hadisə baş verdi. Yenə ATƏT-dən gəldi bu maraqlı hadisə. Arxada ekranda da görürsünüz. Amma diqqətimi bir şey çəkir mənim. Fikir verirsinizsə, ölkənin konfliktlərinlə bağlı ATƏT-in vasitəçi olması insan ağlına yatır. Amma bir ölkənin içində siyasi mənsubiyyətə müxtəlif olan insanları bir araya gətirin, siz Allah bir dialoga gəlin, siz Allah danışın, bir-birinizlə yaxşı davranın, bunu da ATƏT eləyir. Bunu nəsə anlaya bilmirəm. Amma ATƏT-in bu dəfə də çox önəmli bir məqamı dilə gətirməsi əlbəttə bir tərəfdən utandırıcıdır. Çünki bunu məncə buradakı insanlar düşünməli idi, ATƏT yox. Digər tərəfdən təşəkkür. Bu tərəfdən də ATƏT-ə düşər bu təşəkkür. Məsələ siyasi partiyaların maliyyələşdirilməsi məsələsidir. Əlbəttə ki, bunun bu qədər uzanmasının, indiyənə qədər bu məsələnin dilə gətirilməməsinin, söylənməməsinin də müəmmalı cavabları var. Çünki hərə öz aspektindən hadisəyə baxır, amma məsələyə ədalətli gözlən, obyektiv gözlən baxsaq, siyasi partiyalar hansı mənsubiyyətindən, hansı siyasi cərəyanı təmsil etmələrinə baxmayaraq, bu siyasi partiyalar, bu siyasi partiya mənsubları iqtidarda ya müxalifətdə olmalarına baxmayaraq, doğrudan da dövlətin maddi qaynağından bəhrələnməlidir. Çünki bu dövlət hansısa ya hakim partiyanın yox, bütövlükdə burada yaşayan insanların və bu insanların içində siyasi fəaliyyətlə məşğul olan ayrı-ayrı siyasi partiyalarındır həm də. Və bu anlamda da siyasi partiyaların indiyənə qədər dövlətdən maliyyələşməməsi məsələsinin məhz ATƏT tərəfdən dilə gətirilməsi məncə utanacağımız tərəf o tərəfdir. Ötən həftə iqtidar və müxalifət partiyaları parlament seçkilərindən sonra ilk dəfə bir araya gəldi. Bu dəfə də ATƏT-in Bakı ofisinin təşəbbüsü ilə. Qurumun Bakı ofisi bu görüşü iqtidar-müxalifət dialoqu hesab etməsə də, partiya rəhbərləri iki mühüm məsələ ətrafında fikir mübadiləsi apardı. Bunlardan birincisi, Azərbaycandakı seçki sistemi, ikincisi və ən aktual isə partiyaların dövlət büdcəsindən maliyyələşdirilməsi məsələsi idi. Müzakirələr qapalı keçirilsə də, məlum olan budur ki, birinci məsələ ilə bağlı ortaq məxrəcə gəlmək mümkün olmuyor. Partiyaların dövlət büdcəsindən maliyyələşməsi məsələsində isə əksinə, həm iqtidar, həm də müxalifət partiyaları yekdillik nümayiş etdirib. Gəlinən ortaq rəy belə olub ki, bu işin reallaşması siyasi partiyaların maliyyə mənbələrinin şəffaflığının təmin olunması və şübhələrin aradan qalxması baxımından çox mühümdür. Əsas mübahisələr, daha doğrusu fikir ayrılığı dövlətdən maliyyələşmənin prinsipləri və meyyarları ilə bağlıdır.
Məsələn, Müsavat Partiyasının başqanı İsa Qəmbər hesab edir ki, bu məsələdə MSK-nın parlament seçkiləri ilə bağlı rəsmi nəticələri nəzərə alınmalıdır. Amma parlamentə düşə bilməyən, yaxud Milli Məclisin işində iştirak edən imtina edən partiyalar da bu humanizmdən kənarda qala bilməz. Səslərin sayına görə olsa məsələ, o partiyaların da haqqı qismən təmin olunacaq. Yəni, tutaq ki, bugün parlamentdə 50-60 yapçı var, cəmisi 4 Müsavat Partiyasının üzvü var. Müsavatdan 10 dəfə güclü deyil ki, 12 dəfə güclü deyil ki və alınmış səslərdə müqayisə edəndə hətta saxtalaşdırılmış MSK-nın rəsmi rəqəmlərini nəzərdə tuturam. Rəqəmləri də o qədər fərq eləmir. Ana Vətən Partiyasının sədri Fəzal Ağamalı isə İsa Qəmbərdən fərqli olaraq düşünür ki, istisnasız olaraq parlamentdə təmsil olunan partiyalara dövlətdən maliyyə ayrılmalıdır. Burada da şübhəsiz fərqlər olmalıdır. Yəni, Yeni Özən Partiyası ilə bir mandatla parlamentdə təmsil olunan partiya arasında heç şübhəsiz ki, ciddi fərq olmalıdır. Seçkilərdə iştirak etməyən və mandat qazanmayan və seçki prosesində bu və digər müəyyən olunmuş hədd daxilində səs qazanmayan partiyaların maliyyələşməsinə təbii ki, imkan vermək olmaz. Seçkidə iştirak edən, lakin hazırki vəziyyətə görə parlamentdə bir deputatla belə təmsil olunmayan partiyalardan biri də Xalq Cəbhəsidir. Qeyd edək ki, bu partiyanın bir üzvü, Cəmil Həsənli, parlament seçkilərində qalib gəlib. Amma sonradan partiyası parlamentin işini baykot etdiyindən cənab Həsənli AXCP-dən istefa verib. Buna baxmayaraq, AXCP sədri Əli Kərimli də dövlətdən ayrılacaq maliyyəyə iddia edir. Yox, əgər Azərbaycan hakimiyyəti deyəcəksə ki, misal üçün, daha çox səs toplamış Xalq Cəbhəsi kimi, Demokrat Partiyası kimi, Liberal Partiyası kimi partiyalar parlamenti tanımaq istəmədiklərinə görə, orada iştirak etmədiklərinə görə, onlar dövlət maliyyələsindən kənarda qalmalıdırlar. Amma misal üçün Xalq Cəbhəsindən 20 dəfə, 30 dəfə az səs toplamış bir partiya hansısa şübhəli üsullarla parlament təmsilçiliyi qazanıb deyə bu dövlət tərəfindən maliyyələşməlidir. Bunu necə ədalətli hesab eləmək olar? Böyük Quruluş Partiyasının sədri, millət vəkili Fazil Qəzənfəroğlu isə dövlətdən maliyyələşmə ilə bağlı qanun layihəsi hazırlayır və onu tezliklə Milli Məclisin müzakirəsində təqdim etmək niyyətindədir. Cənab Qəzənfəroğlu hesab edir ki, ölkədə fəaliyyət göstərən təxminən 12 partiya hər ay dövlət büdcəsindən 10.000 yeni manat məbləğində vəsait ala bilər. Bizdə şkala üzrə maliyyələşmə yox, hamıya eyni miqdarda bir növ partiyaların fəaliyyətinin dirçəldilməsi üçün, müəyyən inkişaf elətdirilməsi üçün, aparatının normal fəaliyyət göstərməsi üçün bu nəzərdə tutulur. Ona görə də bizim nəticəyə görə parlamentdə təmsil olunan partiyalar üstəcə 50 mindən artıq son seçkidə majoritar qaydada bütün namizədləri səs toplamış partiyalar bu maliyyələşmənin subyekti ola bilərlər. Hakim Yeni Azərbaycan Partiyasının icrası katibi Əli Əhmədov isə hesab edir ki, parlamentdə təmsil olunmayan partiyaların dövlətdən maliyyələşməsi məntiqsiz addım olar. Çünki xalqı dəstəkləyərək parlamentə layiq gördüyü partiyalarla seçicilərin etimadını qazanmayan partiyalar arasında fərq qoyulmalıdır. Mənim düşüncümə görə ən düzgün, ən doğru yol ondan ibarət olardı ki, siyasi partiyalarının maliyyələşdirilməsi zamanı onların birincisi Azərbaycanın parlamentində təmsil olunması bir meyyar kimi götürülsün. İkincisi də seçkilər zamanı və xüsusilə də əsas etibarilə də parlamentə keçirilən seçkilər zamanı siyasi partiyalara verilən yerlər müəyyənləşdirilmiş kvotadan sonra toplanılmış demək yerlər əsas götürülsün. Görüldüyü kimi başlıca fikir ondan ibarətdir ki, əsasən parlament partiyaları dövlət büdcəsindən maliyyələşə bilər. Çünki dövlət qeydiyyatından keçmiş 50 partiyanın hamısının dövlətdən maliyyələşmənin subyekti kimi seçilməsi mənfi tendensiyalara səbəb ola bilər. Məsələn, ekspertlər hesab edir ki, belə olsa ölkədə partiya biznesi genişlənə bilər. Yəni, bir qrup adam formal olaraq partiya yaratmaqla dövlət büdcəsindən hər ay ayrılan vəsaitə sahib çıxar. Müşahidəçilər siyasi partiyaların dövlət qeydiyyatı prosedurunun mürəkkəbləşdirilməsini də arzu olunan saymır. Bu, ilk növbədə siyasi pluralizmə və çoxpartiyalılığa qarşı mübarizə kimi dəyərləndirilə bilər. Amma bunlar yalnız ehtimallardır. Hələlik, partiyaların dövlət tərəfindən maliyyələşdirilməsini nəzərdə tutan heç bir sənəd yoxdur. Milli Məclisdəki mənbələr bu barədə qanun layihəsinin ən tezi bu ilin sonunda qəbul ediləcəyini bildirir. Mahir Məmmədli, Sehrac Azadoğlu, AYNES. Amma bütün hallarda istənilən normal cəmiyyətlərdə, normal dövlətlərdə müxalifətin və müxalif partiyaların inkişaf etdirilməsi önəmli bir zəruriyyətdir. Çünki müxalifət və müxalif düşüncənin olmadığı cəmiyyət
degradasiya gedər. Və digər tərəfdən də nəzərə alsaq ki, bu müxalifət partiyalarının içərisində elə isimlər, elə partiyalar var ki, bu dövlətin quruculuğunda iştirak edir. Bu səbəbdən dövlət də bu anlamda bu partiyaların yanında olmalıdır. Ötən həftə həmkarımız Elmar Hüseynovun qətlinin bir ili tamam oldu. Biz aynası olaraq bugün ötən həftə proqramının prodüseri Ayaz Mirzəyev öz adımdan bu yayında əməyi keçən hər kəsin adından ailəsinə yenidən başsağlığı veririk və həmkarımın qətlinin Azərbaycan dövlətinin imajına, imicinə mənfi təsir etdiyini və bu səbəbdən də bu qətlin tezliklə açılmasını arzu etdiyimizi, səmimi qəlbdən arzu etdiyimizi də dilə gətirərək proqramın sona çatdırmaq istəyirdim, amma yadıma yenə Elmarla bağlı bir yazı düşdü. Onu da mütləq sizə deyəcəm. Biraz dedikodu eləmək istəyirəm, amma dedikodu olarsa buna demək. Bilirsiniz, 5-ci günü biz cəm proqramı təqdim etdik. Elmarı yada salaq, gündəlikdə saxlayaq deyə. Və bunu da gerçəkdən mən də orada iştirak elədim Rasim bəylə birlikdə. Bunu çox səmimi qəlbdən etdim və öz aləmimdə fikirləşdim ki, çox azacıq da olsa borcum vardısa bu hadisə ilə bağlı borcumu yerinə yetirirəm. Amma birdən mən çəkiliş 2-ci gün olmalıydı. Bu məsələdə məsləhətləşdiyimiz və çox hörmət etdiyim Şahbaz Xudoğlunun sözünə istinad edərək çəkiliş gününü 3-cü günə keçirtdik. Sən demə, o günü forum varmış Elmarla bağlı və qəzetdən olan həmkarlarımız o forma yığışacaqdılar və bizim veriliş bu da bir ayrıca istisna oldu. Bir saat deyil, məhz Elmarın xatiri üçün 2 saat nəzərdə tutduq və 2 saatda yayına verdik. Bunun müqabilində Turan agentliyinin rəhbəri Mehman Əliyev belə bir fikir söyləyibdir ki, sən demə, o çəkilişi biz prezident aparatından belə bir göstəriş gəlibmiş bizə ki, biz məhz forum gününə bunu təsadüf eləyək ki, forum alınmasın. Amma nəzərinizi onu çatdırım ki, bu çəkilişi biz ikinci günə nəzərdə tutmuşduq. Yenə də təkrar edirəm, Şahbaz Xudoğlunun sözündən çox hörmət etdiyim Şahbaz bəyin fikrini əsas tutaraq üçüncü günə keçirdik və sadəcə foruma oradakı qonaqlarımız yarımca saat gecikmişdi. Bunu söyləməkdə məqsədim nədir? Bunu söyləməkdə məqsədim bir şeydir. Mehman Əliyevi biz dəvət edəndə ikinci gün ki, hələ nəzərdə tutduğumuz ikinci gün buraxılışına, o heç bir şey demədən imtina elədi. Bəlkə mənlə və ya o proqramdan və ya Rasim bəydən ola bilər, insanların düşüncəsi fərqli olur. Xoş gəlməyə bilər və o proqramda olmamaq istəyə bilər. Amma söhbət əgər Elmar haqqında bu qədər, yəni forumu biz əngəlləmişik sanki və buna görə üsyanla gedirsə söhbət, ən azı Elmara görə orada iştirak etmək olardı və mənə elə gəlir ki, 30-40 100, 500 adamı yığışdığı forumdansa 2 saat Elmar Hüseynovun televiziya ekranında anılması məncə Elmara daha çox səmimi münasibətdir. Nəinki onu yayınlayan şirkətə və ya verilişə, o verilişdəki müəlliflərə böhtan atmaq. Lütfən böhtan atmayın. Və bir şey də demək istəyirəm. İnanın, başqa vaxtı, məsələn, Hafiz Acıyev ödənişli efir vaxtı efirə çıxanda o qədər həmkarım zəng eləyirdi. Pis deyən, tərifləyən olurdu. Bu başqa məsələ. Amma Elmarla bağlı mənə cəmi iki həmkarım səmimi qəlbdən zəng eləyib təşəkkür etdi. Biri Şahbaz Xudoğlu, biri də Mehriban Rəhbərzadə. Təşəkkür etdilər ki, Elmarı yaşadırsınız. Nəysə, səmimi olaq. Çünki ən azı səmimiyyət. Səhv etsək belə, səmimiyyət olan yerdə səhvi bağışlamaq olar. Görüşərik. Sağ olun.